Bura Xankəndində yerləşən bir zamanlar Azərbaycanlıların yaşadığı, daha sonra ermənilərin yaşadığı evdir. Ermənilər çıxıb getdikdən sonra ev bu günə qalıb. Bura Xankəndidir. Və 10 nömrəli məktəb. Sizə digər yerləri də göstərəcəm. Baxın da belə. Ev bu gündədir. Çox adam qəribə hisslər keçirir bu evə girəndə. Qəşəng bir əslində evdir. Burası mətbəxdir.